hocamız aktör Şahin Nəsiroğlu. Çok gergin idim, çok heyecanlıydım. O başka bir dünyaydı. Bütün nağıllar dünyası düşmüştü oradan. Birinci defa kamera görürdüm. O yaşımda olmama bakmayarak. Ben başa düşebilmem ki bu aktörleri niye iki yere bölübler? Kategoriyalarım ya. Elit aktörler, elit olmayan aktörler. Ben axırıncı güne kadar bilmirdim necə oynamaq lazımdı onu. Təmmi insanın pahvası da yeydir. Eğer sen çayxanada filmden daha maraqlısansa, demek sen rejissorun rejissor değil. Bir tane mövzu var, bilmirəm onu açım ya açmayayım ona göre. 20 filmde, 30 filmde çekilen aktördan daha popüler olur. Qəşəng söyüşdü yani. Dünyanı bir dövrə vurandan sonra qayıtdım. Gördüm, operator yavaşça soruşur rejissordan ki, müəllim birinci dəfə çəkilir. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 29 fevral 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. 4 ildən bir təkrarlanan 29 fevral. Çox maraqlı suallar verirsiniz bu barədə, amma bu barədə kanalımızda bir neçə video paylaşmışıq. Əgər onu da tapa bilməyən olsa, fevral niyə 29-dandır? Bax, belə bir videomuz var. Tapa bilməyənlərə bildirim ki, bugün səhər, yəni ayın 29-u, səhər saat 9-un yarısında inşallah ictimai televiziyada canlı yayımda olacağım. Orada bu barədə çıxış eləyəcəm. İmkanı olan baxsın. Səhər 9-un yarısında, belə deyiblər. Mənim vaxtım 9-un yarısında. Bir 15-20 dəqiqə çalışacağım. 29 fevral, ümumiyyətlə təqvimlərlə bağlı elmi, astronomik məlumatları sizə verim. Niyə 4 ildən bir təkrarlanır? Bu barədə sizə müfəssəl məlumat verəcək. Və günün də ümumi mənzərəsi maraqlıdır, çox maraqlıdır, zəngindir. Bir çox planları həyata keçirən insanlar, zəkalı insanlar, o zəki deyir türkiyəlilər, zəki insanlar udacaq. Gördüyü işin mahiyyətini bilən, o barədə bacarığı olan insanlar qalib gələcək. Ona görə də anlayışımız olmayan, təcrübəmiz olmayan insanlardan və işlərdən uzaq olsaq, bir o qədər xəta bəladan uzaqlaşmış olarıq. Və gəlin ayrı-ayrı zodiak işarələrinin proqnozlarına da keçək, görək nələr göstərilir. Qoç bürcü. Ulduzların düzümü xoş məqamların şahidi olacağınızı bəyan edir. Lakin bu kimi şansları qaçırmamaq üçün özünüzdə aktivlik göstərməlisiniz, girişdə dediyim kimi. Əgər daxilinizdə paxıllıq və ya eqaisilik varsa, yəni yaxud da yaranarsa, yaxud da ona xırda da olsa, meyillilik varsa, dərhal ondan təmizlənin. Çünki o psixologiyada deyildiyi kimi karmamızı gərək pozmayaq, körlanmayaq. Buğa bürcü. Hiss olunur ki, qismən kasıb dövr yaşamaqdasınız. Amma darıxmağa lüzum yoxdur. Ən az ona görə ki, göy qübbəsi bugündən, xüsusən də günorta saatlarından etibarən maddi durumunuza müsbət təsirlər edəcək. Əsas vaxtınızı məhz bu amilə yönəldin ki, maddi durumunuz dirçəlsin. Əkizlər bürcü. Astroloji göstəricilər saat 12-yə qədər səhhətinizlə bağlı problemlərin yaranacağını bildirir. Yəni, enerji azlığı da deyərdik. Konkret hansısa bir xəstəlik göstərilmir, amma süslük göstərir. Bu da bəzən enerjinin azlığındandır. Ona görə də çalışın öz orqanizminizi gücləndirən, ruh halınızı, ovqatınızı yüksəldən hərəkətlər edəsiniz, qidalar qəbul edəsiniz, adamların arasında orasınız. Saat 12-dən sonraki saatlarda isə çoxsaylı sürprizlərlə rastlaşma ehtimalınız böyükdür. Xərçəng bürcü. Maliyyə problemlərinizin artdığı bu ərəfədə özünüzü üzməməlisiniz. Çünki bu, qısa zamanı əhatə edəcək. Daima insan elə varlı ola bilmir, daimi gəlir, gələ bilmir, gəlirsiz vaxt olur, sağlam vaxt, xəstəlik vaxtı olduğu kimi. Ona görə də bu, qısa zamanı əhatə edəcək. Yəqin ki, aylıq proqnozlara baxmışsınız, orada da bunu izləyə bilərsiniz. Tapa bilməmişsinizsə, hələ baxmamışsınızsa, bu videonun son 20 saniyəsində orada linki çıxır, sadəcə üstündən vurub baxmaq kifayətdir. Nahardan sonra köhnə dostlarınızın köməyi ilə mövcud çətinliklərinizi dəf etməkdə çətinlik çəkməyəcəksiniz. Şir bürcü. Saat 11-13 aralığı, yəni 11-1 aralığı sizin üçün bir qədər mübahisəli keçə bilər. Yalnız 2 saatdir.
odur ki, maksimum təmkin nümayiş etdirməyiniz vacibdir. Günün qalan hissəsini isə normal şəkildə başa vuracaqsınız. Yəni məmnunluq hissiniz davam edəcək. Axşam da qonaq getməyiniz yaxşı olar. Yəni yeni simalarla görüşləriniz səmərəlidir. Qız bürcü. Nahar saatlarını neytral şəkildə başa vurmağa çalışın. Çünki göstərilən ərəfədə müəyyən xoşa gəlməzliklərlə üzləşə bilərsiniz. Xüsusən də pulla bağlı söhbətlər olarsa uzaq durun, ehtiyatı əldən verməyin. Yalnız nahar saatlarında, günün qalan hissəsi isə qismən düşərlidir. Tərəzi bürcü. Astroloji göstəricilər bugünə böyük ümidlərlə yanaşdığınızı bəyan edir. Böyük ümidiniz var nəyəsə, bu konkret bugün üçün. Yəni konkret olaraq saat 14-dən, yəni günorta saat 2-dən sonra bütün sahələrdə uğurlarınız mümkündür. Deməli, əbəs yerə köklənməmisiniz sürprizlərə. O vaxta qədərsə, yəni günorta 2-yə qədərsə, əsas enerjinizi münasibətlərin yaxşılaşdırılmasına yönəltməlisiniz. Əqrəb bürcü. Bu tarix çoxları kimi sizin də taleyinizdə əsaslı rol oynayacaq. Saat 11-14 aralığında, yəni 11-2 aralığında gözlənilməz təsadüf nəticəsində mövcud problemləriniz aradan qalxmağa başlayacaq. Bu fraziyə xüsusi diqqət yetirin. O vaxta qədərsə, yəni səhər 11-ə qədərsə, yarımçıq problemlərinizin aradan qaldırılmasına çalışmalısınız. Oxatan bürcü. Ümumi məziyyətlərinə görə düşərli gün hesab etmək olar. Bir tərəfdən maraqlı insanlarla görüşləriniz, digər tərəfdənsə şəxsi işlərinizdə baş qaldıran müsbət dönüş sizi sevindirəcək. Oğlaq bürcü. Sağlıq durumunuz imkan versə, paralel olaraq bir neçə işin öhdəsindən gələ biləcəksiniz. Şəxsi həyatınıza hakim kəsilən problemlərə də işıq düşəcək. Bugün qonaqlıqlar, birgə gəzinti və səfərlər sizə yalnız ruh yüksəkliyi gətirə bilər. Su tökən bürcü. Yeni əlaqələrə başlamaq üçün konkret addımlar atmağa başlayın. Yəni, konkret addımlar atın. Amma hansısa məsələyə görə ciddi məbləğdə xərç çəkməyə tələsməməlisiniz. Rəhbərliklə münasibətləri mülayimləşdirin ki, o hədəfdə götürdüyünüz, hədəfə qoyduğunuz nöqtüyə daha tez, daha sürətli, daha az etkisiz çatasınız. Balıqlar bürcü. Fevralın bəxtinizə düşən ən uğurlu, son günü olsa da ən uğurlu günü artıq bu gündür desək yanılmarıq. Nəzərə alın ki, artıq aparıcı büç kimi şanslarınız da artıb. Bunu özünüz də gün ərzində hiss eləyəcəksiniz. Ümumiyyətlə, son zamanlar hiss eləməkdəsiniz. Xüsusən də fəaliyyətlə bağlı uğurlu məqamlarınızın artacağı qaçılmazdır. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.